onlarla İmam-ı Zamanın gəlişinə aid Quran ayələri var. Ona da etiqad bəsləyər məgər Peyğəmbər Salamın buyurduğu hədis və imamətə inananlar. İnanmayanlar 100 dənə söz deyər. Bizim onlarla işimiz yoxdur. Onlar Quranın ayələrinə də fəqət zahirdə qiymət verərlər. Zahirdə məna verərlər ki, Quranda məsələn bu məsələ var, görsən. Quranda elə məsələlər var ki, batini onun mənaları var. O batininə görə etiqad bəsləyəsən. Onu da ki, Peyğəmbər Salam onun üçün o batini məsələlərin bir çoxun özü və onun evlatları, 12 imamlar açıblar. Yəni bizim üçün 250 il imamlarımızın yaşayış, o 250 ili bu ayələri bizə açıb göstəriblər. Ki, bax, bu ayə bundan danışır. Quranda bir ayə var. Ayədə Allah Teala buyurur ki, Allah Teala yeri öldükdən sonra dirildər, həyat verər. İmam Musa Kazım Aleyhisselam buyurur ki, bu ayə haqqında Həzrət bir kəlam buyurur. Buyurur ki, bu ayədə olan Allah'ın buyurduğu ki, Allah yeri dirildər, burada məna Allah'ın yer üzərində ədaləti bərqərar edən kişilər göndərməsindən danışır. Burada ədalətin bərqərar olması nəzərdə tutulur. Həzrət buyurur ki, burada yağışın vasitəsi ilə yer dirilər söhbəti deyil. Məsəl üçün, tərcümə olunanda görürsən ki, burada ayə nə buyurur? Buyurur ki, öləndən sonra Allah yeri dirildər. Tərcümələrdə görürsən ki, ayəni şərh edəndə yazıblar ki, yağış yağmaqla yer, ölü yer dirilər. Amma imam buyurur ki, xeyr, burada söhbət yağış yağmaqdan getmir. Söhbət yer üzərində ilahi hakimiyyətin, ədalətin, Allahın yer üzərində vədə verdiyi ki, ayə var ki, başqa ayələrdə var ki, Allah buyurur ki, biz yazmışıq, yəni təkvini hökmdür. Biz yazmışıq ki, yer üzərində bizim salih bəndələrimiz hakim olacaqlar. Buna Allah vədəsini verib. Vədəsini verib, amma olmayıb axı. Allah buyurur ki, bu ayə ilə İmam Musa Kazım Aleyhisselam buyurur ki, bu ayədə biz İmam-ı Zamanın gəlişini nəzərdə tuturuq. Yeri oyatmaq, yəni yer üzərində ədalətin bərqərar olmasıdır. Bizim buna etiqadımız var və etiqadımızlardan buna deyirlər üsul-i dinin bir sütunu, yəni imamət.